Vətən müharibəsində torpaqlarımız kimi çay hövzələrinin də azad edilməsi Araz çayında suyun artımına yol açıb. Muğan düzünün suvarılmasında əhəmiyyətli rola malik olan Bəhrəmtəpə hidroqovşağında olan suyun səviyyəsinin kifayət qədər olması suvarma kanallarına lazımi səviyyədə su ötürülməsinə imkan yaradacaq. Qeyd edək ki, Muğan düzündə yerləşən bir neçə rayonun suvarılması üçün daşıyıcı kanallardan bir neçəsi məhz Bəhrəmtəpə hidroqovşağından ayrılır. Hidroqovşaqda əsas su mənbəyi Araz çayı və Yuxarı Qarabağ kanalıdır. Buradan ayrılan Baş Muğan kanalı İmişli, Saatlı, Səbrəbat rayonlarına suvarma işində əhəmiyyətli rola malikdir. Həmçinin Cənub Muğan kanalı Biləsuvar Cəlilabadla yanaşı Cəbrayıl rayon sakinlərinin məskunlaşdığı ərazidə əkin sahələrinin suvarılmasına xidmət edir. Araz çayının yeni qolundan ayrılan Orta Muğan kanalı isə 34 min hektar əkin sahəsinin suvarma işində istifadə edilir. Bəhrəmtəpə Hidroqovşaq İstismarı İdarəsinin baş mühəndisi Abbas Fərzəliyev bildirib ki, idarə balansında 182 kilometrli magistral kanal və 250-dən çox hidroqurğu mövcuddur. Ötən il qovşaq üzərə 44 dəfə hidroqurğu təmir olunmuşdur. 75-ə yaxın hidropostlar təmin edilmişdir. İstismar yolları, beton kanalları, üzlükləri təmin edilmişdir. Beton kanalı üzlükləri 28.6 kilometr. Torpa kanalların lillən təmirləmə işləsi aparılmış. Eyni qayda ilə keçən illəri əsas təmir işləri aparılmış. Köhnə Cənub Muğan kanalının üzərində olan qurğunun 4 ədədi yenidən qurulmuş, əsas təmir edilmişdir. Araz çayının yeni qolunun uzunluğu 5 kilometrdir. Bundan əlavə Rəsulak kanalı vasitəsilə 19 min hektardan çox əkin sahəsi su ilə təmin edilir ki, bu da İmişli və Saatlı rayonlarının su ilə təmin edilir. Araz çayının suyun artırılması və Qarabağ kanalından suyun artırılması işğaldan azad olan torpaqlardan əlavə su mənbəylərinin yaranması hesabına yaranır ki, Yuxarı Qarabağ kanalı İmişli hidroqovşağına verdiyi suyun əvəzində Yevlağ, Bərdə və öbür rayonların 25 min kub suyla suyla təmin edilir. Bu da deməkdir, yəni 25 min kub su əlavə olaraq bizə qalır. Biz ondan istifadə edəcəyik. Cənub Muğan kanalının sahilində yerləşən əkin sahələrində fermer təsərrüfatı ilə məşğul olan rayon sakini Şahlar Ağayev deyir ki, kanal üzərində qurulan səviyyə qaldırıcılar hesabına təkcə Aranlı kəndi ərazisində 286 hektar sahənin suvarılması daha da yaxşılaşıb. Bundan başqa yeni inşa edilən körpü əkin sahələrinə gediş-gəlişi rahatlaşdırıb. Biz əvvəllər bu kanalda suyun səviyyəsi az olduğuna görə, ümumiyyətlə resursda suyun səviyyəsi az olduğuna görə bu kanaldan istifadə edə bilmirdik. 280 hektarlıq sahə üçün, bəli. O körpü bizim o sahələrə gediş gəlimizi daha da asanlaşdırdı və 280 hektar yerin suvarılmasını təminlədi. Hətta 500 hektardan yuxarı sahə gediş gəlişi də təminlədi. Biz çox razı qaldıq bu, hal-hazırda biz bu yoldan və bu sudan istifadə edirik. Qeyd edək ki, Bəhrəmtəpə hidroqovşağı əsas və köməkçi su ötürücülərdən ibarətdir. Qovşaq Araz çayı və Yuxarı Qarabağ kanallarından aldığı su hesabına əsas qaplar vasitəsilə 2800 kubmetr su ötürmə qabiliyyətinə malikdir. Bundan başqa köməkçi qapılarla su tənzimləyiciyə ötürmə və aşağı qapılarla lildən təmizləmə işləri aparmaq olur. Hazırda hidroqovşaq qapılarından 109 kubmetr su ötürülür ki, bu da suvarma kanallarının təminatına kifayət edir. Su qovuşan su anbarının və Araz çay hövzəsinin eyni zamanda bir çox dağ çaylarının azad edilməsi ölkədə suvarma işlərinə öz müsbət təsirini göstərəcək.